Salam, hər vaxt xeyir olsun. Xırdalan şəhərində 596 avtobus dayanacağına yaxın belə bir 3 otaqlı həyət evi satılır. Biz hazırda evin həyətindəyik. Gördüyünüz kimi evin həyəti naveslə örtülüb, talları var. Yəni, zirzəmisi var. Kombi aparatı qoymaq üçün yeri var. Su krantı qoyulub. Yəni həyət daşla döşənib. Trapı var. 7 daş hündürlükdə tikilib. Biz daxil oluruq evin içərisinə. Bura evin dəhlizidir. 3 otaqdan ibarətdir. Sənəd bələdiyyənin bitmiş kağızı. Bu qonaq otağıdır. Kom sistemi ilə yerləri qoyulub. Döşəməsi laminatdır. Bura uşaq otağıdır. İkinci otaqdır. Bura üçüncü otaqdır. Gördüyünüz kimi heç bir maneə pəncərənin qabağını kəsmir. Bura sanitar qovşağıdır. Bura mətbəxidir. Evdə tamamlama işlər gedir. Nəqd 50 min, kredit 60 min. 30 min qabaqca, ayda 600 manat.